Salam dəyərli Ümumisahat oxucuları, bizi Facebook üzərindən izləyən tamaşaçılarımız, izləyicilərimiz, Sevinçdir Mağazın təqdimatında daha bir canlı yayın verilişində sizlərlə birlikdəyik. Həftə ərzində biz daha çox sosial mövzuları sizi narahat edən, sosial problemlərlə bağlı qonaqları qarşınıza gətirib, onlarla söhbətlər edir, sizin suallarınızı cavablandırmağa çalışırdıq, amma artıq həftə sonuna yaxınlaşırıq, həftəni biraz daha fərqli, bir qədər də əyləncəli mövzularla bitirməyə qərar verdik. Bugün studiyamızın qonağı tanınmış aktyor, eyni zamanda Vayner kimi tanıdığımız Talib Yüzbəyovdur. Xoş gəlmişsiniz Talib bəy. Çox sağ olun. Çox məmnunum sizi studiyamızda gördüyümüzdən. Biz, yəni girişdə də qeyd etdiyim kimi, biz daha çox Yeni Musafatın canlı yayımında sosial mövzulardan, bir qədər də siyasət xarakterli mövzulardan və qonaqlarla danışmağa daha çox üstünlük verir. Amma oxucularımızın sizin kimi eyni zamanda sosial çarxlarla, eyni zamanda cəmiyyətin problemlərini işıqlandıran bir sənət adamından da söhbət etməyə ihtiyacı var. O baxımdan iki qat təşəkkürlər sizə. Çox sağ olun, mən də sizə təşəkkür edirəm dəvət üçün. Səhər tezdən oyalıb İlgəlki yaxın bir saat ərzində oxucularınıza da xatırladaq ki, suallarını ünvanlaya bilərlər Talib bəyə və biz imkan daxilində həmin sualların cavablarını səsləndirməyə, almağa və səsləndirməyə çalışacaq. Girişdə, bayaq verilişdən əvvəl də dedim ki, artıq sizdə bir ulduz bir ədası hiss edirəm. Bu çox yaxşı bir şeydir. Nəyə görə oxucularımıza da xəbərçilik edeyim o barədə. Kimlə Talib bəy ilk dəfə müsahibə üçün müraciət edəndə Talib bəy öncə linkləri göndərməyi xahiş etdi. Və bir həftəlik belə deyək də əməkdaşlarımızın xahişi və israrlarından sonra sizi bura dəvət edə bildik. Onu soruşa dedim ki, Talib bəy əslində düzdür, bu olmalıdır, doğrumu? Yəni hər adama, hər müsahibə təklifinə razılaşmaq da doğru deyil, hər belə deyim, müraciətə də cavab verib, siz aksiyonlar deyirsiniz, sifəti köhnəltmək məsələsi, o da doğru deyil, amma əslində seçim qaydalarınız necədir? Müsahibə ilə bağlı, medianın işlərinə baxımından. Əslində, ümumiyyətlə, müsahibə vermək istəyirəm. Yəni, açığı, bilirsiniz necədir, yəni, məncə, danışıla biləcək hər bir mövzuya cavab vermişəm artıq elə bir his var məndə və adətən müsahibələr bir-birlərini təkrarladığına görə, yəni, necə oldu ki, bu sənətə gəldiniz, hər dəfə deyirsən ki, oturmuşdum evdə, bizdən bilə nə bilim, axı, vəh gəldi. Hər dəfə insan özü bilmir bəzən necə olur, niyə eləyir. Yəni, hər şeyi bilmək məcburiyyətində deyilsən özündə. Yəni, bir növ eyni suallara həmişə cavab verdiyimdən sonra, ondan sonra ümumiyyətlə, müsahibə vermək həvəsində deyiləm. Çünki, bir dəfə belə bir hadisə də olmuşdu, bir filmə çəkilirdi. Mən də elə Məhəmməd Türkmənə vermişdim o müsahibəni həmin dövrdə. Yəni, siz şahidsiniz, nə bilim, Allah şahiddən azından ki, mən heç vaxt, yəni, heç kəsiməz, məndən müsahibə alıb kimi bir şeyim yoxdur, yəni, bir dəyə müsahibə, belə bir şeyim heç vaxt olmuyordu. Və Məhəmməd Türkmənə tanıyıram, müsahibə, mən də kino çəkilişindəyim, dedim, Məhəmməd, gəl, mənim vaxtım yoxdur, çam gəlmək, gəl, setdə edək də, gəl, həm kinodan danışaram, kinoya da bir promosiyon edəyək. Gəlim, hə, müsahibə, çəkiliş arası otururam, danışıram, gedirəm, çəkdirəm, gəlirəm. Aksiyonlardan biri var idi, qayıtı ki, sən məncə nə qədər pul vermirsən müsahibə alsınlar? Dedim, o mən niyə pul verməliyəm? Yaxşıda, sən mən nə qədər? Dedim, mən də alacağa deyim ki, 30 manat. Sən verim, 30 manat ver, sənə də təşkil edeyim. Yəni, bu cür şey də var. İnsanlar elə bəzən də bilir ki, mən ölürəm bununla, yəni özüm qəsdən gəlirəm, kimlərsə xahiş edirəm, ona görə maksimum... Asıl jurnalistlərlə bağlı çox maraqlı bir vayınız var, mən onu izləmişdim. Bəlkə də onu izləyəndən sonra fikirləşdim ki, yəqin jurnalistlərlə bağlı bir mənalı fikriniz yoxdur. Yəni, sizi incidən və yaxud da gördüyünüz çevrənizdə sizi incidən xarakterli, sizin dostları, sənət adamlarının incidən xarakterli jurnalistlər, vəkil dediyimiz, təbrik etdiyimiz jurnalistlər çoxdur. Yəni, o videonun yaranması ilə bir jurnalistlə bağlıydı. Necə oldu? Mən hələ təzə-təzə başladığım vaxtlarda sadəcə olaraq inboxa müraciət olundu. Mən də ümumiyyətlə, heç vaxt inboxda reklam tipli şeyləri müzakirə eləmirəm. Ondan sonra ümumiyyətlə eləmirəm, ona kimi də eləmirdim. Yəni, salam Talib bəy, biz reklam çəkdirmək istəyirik, təqribi qiymətləri vermək istəyirik kimi. Mən də, nə bilim, keyfimin hansısa bir dönəminə düşmüşdü ki, mən... Təcrübəsiz baxdığınız için... Hə, qayıtdım ki, bu qiymət, elə belə yazdım. Bir baxıram birazdan ki, böyük saytların birində yazıb, Vaynerlərin reklam qiymətləri, elə bil fahişə qiymətləri kimi çıxardıblar. Filan kəs neçəm imanlar, filan eskortdan, zaten hamısı. Yəni, mən o xoşuma gəlmədi. Mən ona yazdım ki, xanım, düz eləmirsiniz. Yəni, siz məndən o şeyə görə soruşmamışsınız və məndən cəzəsiz o qiyməti vermək olmaz xəbər. Oxuyur, ignor edir. Oxuyur, dedim, cavab vermişsiniz ki, yaxşı. Onda tutun gəldi. Və o xanımın adına uyğun kişi forması yaratdım. Orada adaf üçün versəniz, addır. Elə bir addır ki, həm kişiyə gedir, həm qadına.
o obrazı yarattım ve gösterdim aslında ki, yani necə işləyirsiniz? Yani pisdirmə qarası. Necə olduğunu məsdirmə qarası jurnalist koydum ki, hər jurnalisti aydın etmək istəmirəm. Ondan sonra xanım mənim için müddətdən sonra yazdı, dedi, valla mən təzə getmişdim, tanımırdım heç siz kimsiniz, sonra sizi tanıdım, peşmanım, belə-belə. İkinci müsahibəmi verdim, qorxa-qorxa marşı. Onunla müsahibə elədi və dostlaşdıq, barışdıq. Amma jurnalistlərlə bağlı bir də ictimai rəyədə biraz, belə deyib də, tənqidi bir fikri də həm də yeritdiniz ki, hər nə qədər hamını əhatə etməsə belə, siyasi çevrisiyyətlərində yazan jurnalistləri bir cür parodiya etdiniz, şov biznesdən yazanları bir hamı, cür... Hamı şovmen olur, başa düşürsünüz, yəni xəbərin oxunması üçün hər variantı, mən başa düşürəm haradasa ki, yəni müəyyən qədər marağı cəlb eləmək lazımdır, amma hər vasitə ilə yox. Məsəl üçün öz... Özür istəyirəm, şey paylaşır, nazirin qızı soyundu. Gülürsən, oxuyursan ki, Qazaxıstan nazirin, mənə nəyim lazımdır, yəni qırğızı və yaxud da hər hansısa başqa, nəyim Kuala Lumpur nazirinin qızı soyunsun. Yəni bu cür xəbərlər, nə bilim, insanları alladır, Flankes öldü, Flankes filmdə öldü. Yəni başa düşürsünəndir, məsələn, Talih Üzbəyev öldü, hə, filmdə Talih Üzbəyev öldürdülər, hədə cür, məsəl üçün, yəni belə şeylər. Söyürlər, əlbəttə. Yəni, yemək qəbul etmək, çünki artıq o məsələ... Baxış sahibəri, hamı gülür, baxır, söyüb çıxır da, yəni bir söhb. Bu nə idi? Gəlmişdi, kebab ilə eşək bağlıydılar kimi bir şey olur. Yeri gəlmişkən, bayaq, girişdə də oldu, yəni söhbətdən əvvəl də, müsahibə başlamaqdan əvvəl də onu dedim. Mən sizlə bağlı araşdıranda, bir maraqlananda, həm onu gördüm ki, sizin hekayəniz, siz dini deyəcək, siz yenə eyni sualı verir ki, sənədə necə gəlmişsiniz deyə, yox, acı verməyəcəm. Amma sizin hekayədə bir, belə deyək də, bir acılı bir detallar da var. İnsta girmək istəyəndə müəllimin kəsmək istədiyi tələbə ki, hansı ki hələ də o müəllimin adı açıqlamır. Bütün müsahibələrdə hamı israrla soruş ki, Talib Bey, o, əslində açmışam. Bir dənəsində açıqlamışam. O zaman mən onu qarşılaşmışam. Çünki kim idi? Yeri gəlmişkən sizi kəsmək və sizin istidadlı olmadığınızı deyən müəllim və eyni zamanda xalq artistimiz kim idi, xanım? Cunşad, bax. Şeyba ya da baxış olub, tanıyırsınız, tanımırsınız. Bəxt, mənə Cüsət xanım olubdur. Yəni, açıq heç birinci illiyim yoxdur indi, amma o vaxt çox pis olmuşdum. Yəni, o vaxt 18 yaşında adam üçün elə bir şey çoxdur məncə. Mən... Elə olur mu universitetlərdə həvəsi qırılan, bir çox hallarda belə deyik də qapıdan qaytarılan, bəlkə də bir çox istedadları boğulan bir məqam olur mu? Əlbəttə, yəni, bilirsiniz necə də, yəni, seçim bilmirəm nə qədər ədalətlidir orada. Çünki bizim bir dostumuz da var, Cavanşir. Tanıyırsınız, imtihan serialında da oynayır. Çənəsi qabaq olan oğlan. Yəni mən onu çoxdan tanıyıram. Yəni biz mən birinci kursda oxuyanda bir yerə tamaşa oldu. Çox istedadlı uşaqdır əslində. Sadəcə olaraq müəyyən nə bilim, çənəsi qabağın olduğuna görə, danışığında müəyyən qüsur olduğuna görə yəni onu neçə ildə albadal kəsiblər. İnsan yəni həvəsdən düşməyib, atmayıb sənətə məşğul olub, indi də məşhurdur. Sadəcə onun o keçirdiyi streslərə dəyməz. Yəni, vacibdirmi ki, bütün aksiyonlar qəşəng olsun? Vacibdirmi ki, hamısı hündür? Yəni, o qədər var idi bizim üstündə qəşəng olub, hündür olanlar, amma istedadsız idilər əslində. Yəni, sonda ya müğənni olurlar, ya mətlisən olurlar. Yəni, bir növ baxış, yanaşma düzgün deyildi. Mən, yəni, demirəm tam günahlar, yəni orada da demişəm. Kürşət baxış evədə deyildi bütün günahlar. Yəni, familiyasının dəqiq baxışı evədə. Tam onda da mən də hazırlıqsız idim, amma insanı o cür eləmək olmaz. Yəni, bir 18 yaşında... Evet. Hə, cəmin. Bir 18 yaşında olan insanı, gənci elə sındırmaq olmaz ki, hansı ki, mən, nə bilim, bəlkə də zəif olsaydım, heç inci sənətə gəlməzdim və yaxud da ki, özümü öldürərdim. Yəni, necə, yaşlı nəslin ümumiyyətlə gənclərə bir qısqançlıq var mı? Xüsusən sənətdə də bir çox sahələrdə də olur. Yəni, qısqançlıq əlbəttə var. Yəni, ancaq yaşlı nəslin yoxdur. Yəni, amma yaşlı nəsli də həmçinin var. Teatrlarda bu yaxşı hiss olunur, yəni teatrda təzə gedəndə o, yəni sənin ideallaşdırdığın aktyorların bəzən elə hərəkətlərini görürsən ki, deyirsən, çəkilə tanımazdım. Mən sizin, əslində bəlkə də hər aktyorun keçməli olduğu mərhələrdir bunlar, hansısa bir məqamda. Bu da sizin belə bir deyikdə dosiyanızə biraz da sözün yaxşı mənasında keçmişinizə yazılmış olur. Sizin bir çox mövzularınız, yəni sizi həm də populyar edən təkcə maraqlı zarafatlarınız, görünüşünüz deyil, həm də eyni zamanda cəmiyyətin, belə deyək də o incə yerinə toxunan mövzularla bağlı çəkdiyiniz videolardır ki, ilk baxdım
Talih Yüzbəyov adı məhz ona görə populyarlaşdı, məhz ona görə geniş yayıldı. Bizim tabu mövzularınız var mı Talih Bey? Ki, məsələn, mən çox mövzularım, məsələn, uşaqlara qarşı pedofiliya ilə bağlı olan görmüşdüm, qadınlara qarşı şiddətə xeyir mövzularını görmüşdüm. Evli kişinin dramı heç o ayrı-ayrılığında bir-birə hikayə ayrıca bir serial. Kişilərin hüquqlarını müdafiə edən videolar var, dini mövzular var. Bəli, xeyli mövzu var. Ki hamımızın ürəyindən o tikan çıxaracaq kateqoriyadır. Bəs tabu mövzularımız var mı ki onu artıq nə sənətlər nəxsus olaraq belə deyək, tək komediyaya, zarafata sözə salmaq olmaz dediyiniz? Açığı, əslində, məncə heç bir mövzu tabu olmamalıdır. Əgər sən tənqid eləməyə başlamışsansa, yəni sən ayrı seçkiliyə edirsənsə, demək sən obyektiv deyilsən. Ona görə eləmədiyim mövzular ola bilər olsun, o da ki, müəyyən bir şeylərə görə, səbəblərə olsun. Yəni, mənim üçün mövzu okeydir, yəni mən mövzunu edərdim. Amma eləməsəm yaxşıdır kimi olan mövzular var. Amma belə, əgər, məsələ üçün, mən həkimlərin işini tənqid edəmişəm, jurnalistlərin işini tənqid edəmişəmsə, mən aktyorların işini 100% tənqid edəməliyəm, çünki özüm aktyoram. Və yaxud da ki, nə bilim, öz qrupuma, yəni özümə aid olan sahələri tənqid edəm. Ona görə mən maksimum, yəni ədalətli çalışıram. Yəni, çünki yalnız da var, bu gün həkimləri tənqid edəcək kimi yox. Nəsə bir hadisə baş verir, nəsə bir şey təsir edir. Və bəzən düzdür, təcrübəsizlik edib araşdırmadan tənqid edirsən. Amma məncə bir şey tənqid edəməmişdən qabaq biraz detallı fikirləşməlisən ki, əgər bu bunu eləyirsə, buna səbəb nədir? Ha, bunun səbəbi budursa, onda bunu bu tərəfdən yanaşmaq. Yəni tutaq ki, araşdırmalarınız üzrə sözünüz gəlir. Yəni araşdırmalarınız çoxmu olur hansısa bir sahəni tutaq ki, tənqid etmək üçün bir videonu çəkmək üçün. Çünki dediyim kimi o qədər geniş mövzulardır ki, sizin o qədər ağırlı mövzulardır ki, cəmiyyət onu olduğu kimi əks etdirmək üçün ciddi bir araşdırmaya, bir arayışa, bir dosyaya ehtiyac olur zaman-zaman. Yəni biz gedib arxivlərdə araşdırmırıq açıq, amma sadəcə olaraq məsələni bildik. Məsəl üçün bu olubdur. Bu mənbədən bu gəlir. Görürsən, bəs bu mənbə bu nəyi deyir? Məsəl üçün, bu hadisənin içində olan insan nə fikirləşir? Ümumiyyətlə, biraz kritik fikirləşəndə bəzən olub ki, tap-tap çəkmişəm, sonra fikirləşmişəm ki, ədalətsiz eləmişəm bunu. Yəni, məncə bunu biraz da fikirləşmək lazım idi. Bəzən olub ki, yox, oturub detallı fikirləşmişəm. Onsuz da, əgər sən tənqid edirsənsə, ümumiyyətlə, əgər sən həqiqəti deyirsənsə, həmişə bəyənməyən çıxacaq, həmişə bəyənməyən olacaq. Çünki həqiqət acı olduğuna görə biraz problem yaşadır insana. Dini mövzular necə, Talib bəy? Yəni, dini mövzularla bağlı zaman-zaman baş ağrısı yaşamışsınız mı, yoxsa o sahədə problem yox, heç kəs başımı kəsməyib, amma yəni hə, amma kafir elan olunmuşam və s. belə bir şeylər olub. Amma yəni, mən orada da demişəm, indi də deyirəm ki, mən ateist kimi yanaşmamışam mövzuya. Mən bir bu dinin adamı, mən məsəl üçün heç vaxt, mən xristiyanlığı mən şey eləməmişəm məsəl üçün, yaxud da yahudiliyi məsəl üçün. Onları heç vaxt tənqid eləməmişəm, çünki bir növ özümü onlardan saymıram deyə, mənim ki, başqasına söz atmaq kimi olur. Amma mən müsəlman olduğuma görə öz, yəni, həmçinin özümü şey deyirəm, özüm daxil olan şey, yəni ki, biz yaxşıyıq, o pis deyiləmirəm. Mən bunun üçün deyəm, mən fikirləşirəm ki, burada bu şeylər məsələ maraqlı, edə qəribədir, havada da elə bil. Və o mövzunu prosto açıram ki, yəni, əgər insanlar artıq, nə bilim, robot yaraşırsa, biz hələ də oturub müzakirə edirsə, qadın taksiyə tək otursa, onlar yoxsa, nə bilim, qaşını alsın mı, almasın mı? Yəni, bir növ bilmirəm, bəlkə də haqsızam, amma 21-ci əsrdə insanların müzakirəsi bu olmamalıdır, məncə. Amma siz onu müzakirə etməklə neynə, həm də nə etməyə çalışırsınız həmin mövzuları? Bizim üçün, bilir o bizim üçün böyük bəşəriyyət üçün kiçik olan problemlərdir. Yəni, onları müzakirə etməkdən məqsəd nədir, nəyə nail olmaq istəyirsiniz? Yəni, biz də bu dünyada yaşayan insanlarıq, elə hamımız bu yumruğunun içindəyik. Əgər bu insanlar artıq Marsda koloniya qurmaq istəyirsə, biz hələ də, nə bilim, biləcəkdə torpaq ala bilmirik, məsəl üçün. Yəni, əlbəttə bir insan kimi, Azərbaycan vətəndaşı kimi, Azərbaycanlı kimi mənə təsir edir. Yəni, mən də istəyirəm xalqım şey olsun, yəni inkişaf edin, imzası olsun xalqlar arasında. Yəni, mən də onu istəyirəm. Yəni, mən sevirəm əslində. Yəni, Azərbaycan, əslində deyəndə, yəni, bilmirəm, elə bir fikir var ki, sevirəm Azərbaycan. Mən Azərbaycanı sevdiyimə görə bilirəm. Yəni, bu vətəni sevdiyimə görə, nə bilim, bu cəmiyyətin insanı olduğuma görə mən istəyirəm bu cəmiyyətə xeyirli olum, bu cəmiyyət üçün nəsə eləyə bilim ki, sabah nə bilim, mənim övladım ya başqasının övladı, düzdür, o da əsas deyil ki, mənim övladım yaxşı yaşasın deyə. Yəni, övladım özü bilə necə yaşayır, yəni. Amma, yəni, bilmiyəm,
bu dünyada, bu dünyada hepsi Titanic'te üçüncü kayıtta, üçüncü mertebede aşağıda olmak istemiyorum. İsteyelim biz de ikinci mertebede, birinci mertebede olalım. Bir dənizi seyredelim. Tarık Bey, sizi narahat eləmirmi ki, məsələn, Azərbaycan tamaşaçısı o vaynlara, o videolara baxır, gülür və keçir. Yəni, sonradan məsəl üçün öz arasında, yəni bir var deyir o güldə, gülüb də öyrətmək, bir də var sadəcə güldürmək. Yəni, o ikisi arasındakı o incə bax, sizcə nə yerdədir? Bizim tamaşaçı Talib Yüzbəyə baxıb gülür, sonra onu təkrarlayır, parodiyayı bitir, yoxsa bir təbdər şuurunda bir nəsə bir nəticə də çıxardır? Açıqı hər videonun məqsədi nəsə öyrətmək deyil, yəni biz gülmək üçün deyilirik, çünki zarifat deyilirik. Yəni, mən başlayanda yəni, bu şeyi çəkməyə, qabağın məqsəd qoymamışdım ki, mən insanları belə edəcəm, dəyişəcəm və s. kimi. Sadəcə olaraq müəyyən mövzular oldu ki, mən çəkdim, elə bir şey alındı. Həmçinin də müəyyən mövzular var ki, istəyirəm nədəsə insanlara kömək olmam. Belə ümumiyyətlə deyib gülürük ümumi götürəndə ki, yəni onsuz da aqresivik, onsuz da metroda, avtobusda, yolda hamımız aqresivik bir-birimizə. Yəni bir insana prosta belə biraz güləmizlə baxsan, deyəcək, nə olub? Xeyr olub. Niyə baxırsan mənə? Yəni əslində normaldır. Yəni məsələn baxmaqla yəni qız, oğlan, onun fərqi yoxdur. Yəni qızla baxsan pis başa düşürür, oğlana baxsan o pis başa düşürür. Yəni biraz keyfimiz açılsın. Ona görə mən videoları çoxsun səhər tezdən paylaşacağım ki, insanlar biraz gün ərzində bir-birlərini ən az şey eləsinlər, incitsinlər. Həm bu, həm də ki, mən təsir eləyə biləcək bir şeyə heç vaxt, yəni qarantiyası olmayan bir şeydir ki, mən yəni, telefon satmadan deyim ki, bir il, yəni bu 100% təsir eləyəcək, amma bizim bir qonşu var idi, arada düzdür, o pis tərəfə şey deyildi. O deyirdi ki, məsələn, kimisə incitmək istəyirsənsə, onun haqqında pis söz danış. Mantıklı. Yani bir insandan zəhlən gelirsə, sən hər yerdə deyirsən ki, məsələn, filankəs filandır, filankəs filandır. Ola bilər 10 nəfər inanmasın, amma bir nəfərin ürəyinə xal düşsə, bəsdir. Yəni, çünki bəlkə düz deyir, o da olmayan yerdən üstə çıxmasın, məsələn. Amma bütün mövzuları deyirsən, ola bilər 100 nəfərə təsir, 2 nəfərə nəsə təsir elədirsə, bu artıq sənin kimi fikirləşən başqa 2 nəfərdir. Yəni, bu formada, yəni biraz xəstələndirmək formasında, yəni zarazit eləmək formasında. Sizin yaxşı mənasında. Tarif Bey, belə sizdəki, sizi izləyənlər, elə mənim kimi tamaşaçıların çoxu hesab edir ki, artıq stand-up üçün yetişmişsiniz. Yəni, bizdə baxmayaraq ki, o janr hələ o istənilən effektdə deyil, o qədər populyar deyil, qonşu Türkiyə ilə, Rusiya ilə müqayisədə. Siz necə düşünürsünüz, artıq stand-up şovlara keçmənin zamanı gəlibmi sizin üçün? Axır, bu çox adam mənə o eyni şey deyil. Və müəyyən bir, mən özümü sadəcə hazır saymıram ona. Amma müəyyən bir özüm, yəni bazaya yığılsa ki, mən nə danışacağım. Biri var məsəl üçün, bir mövzum var. Bu ola bilər çıxım, yəni yaxın vaxtlarda, o, yəni stand-up şoya. Amma hələ özümü tam hazır saymıram. Mən yəni, əmin olsam ki, mən həmişə səhniyə çıxıb qarnım ağrımayacaqsa çıxacağım. Aydındır. Mən sizə girişdə həm də ona deyirdim ki, yəni bəzi videolarınız var ki, artıq həm trendə çevrilib, həm sözün həqiqi mənasında dillər əzbər edib, bir çox hallarda hətta qadın-kişi münasibətləri baxımından cəbhələrə bölmüşsünüz və s. onlardan bir də evli kişinin dramıdır. Hansı ki, Azərbaycanda qadın-kişi, dünyanın bütün yerlərində qadın-kişi problemini ortaya qoyan bir sujetlərdən biridir. Siz necə düşünürsünüz, Azərbaycanda qadın-kişi münasibətlərində o videolardakı qədər ciddi bir, belə deyək də, uçurum varmı? Ciddi bir anlaqsızlıq, bir-bir arasında dərin sərhədlər və s. və ilaxır var mı Azərbaycan aslında, qadın və kişisi arasında? Yaxşı mövzuda danışdıq, yəni bu əslində qadın-kişi münasibəti. Yəni, evli kişinin dramı mənim ilk çəkdiyim videolardan biri olub. Yəni, təzə başlayanda çəkdiyim. Yəni, 3 dənə mövzuda çəkmişəm bu istiqamətdə. Özüm evliyəm, yaxın ətrafımda evlən insanlar var. Empati qura bilirsən ağzından. Yəni, yaxın ətrafımdakı müəyyən evli insanlar var ki, yəni müşahidə nəticəsində gəldiyim çox şey var. Birinci evli kişi sırf doğrudan da, yəni onu mən necə hiss elədim öz üzərimdə. Yəni insan evlənəndə, yəni bu videoların hamısı onsuz da, yəni gülməli xarakterdədir. Yəni hələ mən onda mesaj verim, evlənmək pisdir kimi. Yəni əgər bir insan mənim sözümlə evlənmirsə, vallahi problem ondadır. Yəni sən gələcəyini, yəni onda bundan o qızı mövzuda danışdım. Onları niyə evlənmirsən? Yəni o haqda niyə düşünmürsən? Gedib məsələ evlənməmək edirsən. Peyğəmbər seçməmsiniz ki, mən dediyim hər şeyi eləyəsiniz. Evli kişinin birincisində sadəcə olaraq öz başıma gələn. Yəni kişi evlənəndən sonra başqa ətrafda olan qadınların subay talihə olan münasibəti dəyişir. Təbii. Yəni, o videoda elə başlayır. Məsəl üçün,
Ve bir anlıkta da aslında. Ha, yani değişmem diyorsun. Ben biraz nostalji var. Değil mi? Ne oldu? Evlenenden sonra niye böyle oldu? Evvel kuzarlaşırdık. Şimdi ancak el verir içime bir şey verin haliydi. Sonra falan. O ben o videonda oluşan evli adam evlenen neden mahrum olur? Ukrayna artık da bilmirsin. Yani orada üzüstü mevzulardır. Ve yaralı mevzudur. Mesela orada çok. Gidip dostlarla klublarda artık mesela için. Yani sadece olarak bir kişinin sarkazmla değilen bir problemiydi. Evli kişi içi sırf kadın problemiydi. Benim. Neydi? Yani orada görürseniz işte bu kişi buna hayret edilir. Ay ne bileyim küçüde gitmiştim. Ay babam yazdım çünkü babam yaşladı. Yer üstü çestin yanından yer çestirdim. Yani bu sadece bir böyle sarkazm mıydı ki? Yani kişilerin bahaneleri çok uşaqcıdır. Yani ki hemen yer çeçirdirdi. Mən sən hayret edemem. Yani kişiler akıllarında kişiler melekdi. Yani bunu da düzgün başa düşmək, aa sən kişilər hardan mələkdir? Oğlum mən də bilirəm də mələkdir. Mən bilsəm mələkdir, onu çəkərəm. Yəni evli kişi içi əslində qadınlara bir növ kişilərdən gizli mesaj ki, yəni budur da vəziyyət. Mən ehtiyatlı olun. Hə, ehtiyatlı olun. Evli kişi üçsə, ən şeydə yaralısı. Evli kişi üçün şey oldu ki, mübahisə heç vaxt qutarmır. Təbii ki. Əgər insanlar bir-birini başa düşmürlərsə, istəyir 3 il 1 yerdə yaşasınlar, istəyir 70 il 1 yerdə yaşasınlar, bu mübahisə davam edir. Çünki o videoda, məsələn ki, ən yaralı yer, niyə mən özümdən çıxardırsa ki, niyə mən məsbirirsən sənə əl qaldırım cümləsi oldu ki? Bəli, hansı ki, qadın düşməni ilan olundu. Hə, qadın düşməni istərin zəhləsi getdiyi insana döndüm. Yaxşı, okey, mən, o mənə sadəcə olaraq bir yazmış adam kimi, nə bilim, bir çəkən adam kimi ehtiyatsızlığım idi. Çünki mən doğrudan da məqsədim əgər tutaq ki, o mesajı vermək olsaydı ki, sən mənə məcbur edirsən, ona görə səni döyürəm, mən onu vurardım. Yəni videoda belə qutarardı ki, döyür onu ki, mesajı da çıxır ki, bu yazıq kişini məcbur edirdi və bir çox kişinin ürəyindən tikan çıxardı ki, Allah axır ki, vırdı bunu. Amma sətir altı bir okey yox idi mi o vurmağa ki, yəni mən neyi bu həddə sən çatdırdım. Mən məsələn tamaşaçı olaraq onu görürüm. Okey, yaxşı, onu belə bir sual verim. Sizcə qadına belə danışmağa normaldır? Təbii deyil, amma onun cavabı adekvat olaraq yumruq və s. deyil. Əlbəttə. İqnardı o hansısa bir mənəvi cəzadır və s. və s. Yəni, mən böyük səhvim o cümlə. Mən əgər desəm ki, niyə mən məcburiyyəsən sənin səsimi qaldırım, mən başqa ton əl qaldırın bir növ biz necə, biz cəmiyyətimizdə bu hadisə var. Var. Və kişilər qadınlara əl qaldırır. Bəlkə üzr istəyirəm, səsinizi kəsirəm. O ərəfə də yayıldı ki bu video. Biz artıq cəmiyyətdə bir məlum bir dövmə problemini çox sürdətləm. Mən heç onu hesabla bilmədim. Çünki videonu o hadisədən 2 həftə, 3 həftə qabaq çəkmirəm. Video ayın əvvəli çəkmişdim, ayın axırı paylaşdım. Montaj eləyən bildim, vaxt edin. Mən o vaxt paylaşsaydım, bəlkə də bu qədər şey ola bilməzdi. Üst-üstə düşməyi bir növ mənim elə bil ki, həmin adama dəstəyim kimi çıxdı. Amma əslində elə deyil. Yəni mən ömür boyu işlədiyim, oxuduğum kollektiv var, işlədiyim kollektiv, mən qadınların ətrafında işləyirəm, yəni qadınlar ətrafında həmişə çox olub. Onlardan biri çıxdı, ki, hə, taliyyətdən mən bunu gözləyirdim, mən təəccüblənirəm. Yəni, çünki onlar məni tanıyırlar, bilirlər ki, mənim prosto olmuş, yəni bu cəmiyyətin modelidir. Bir kişi, bir qadın, hansı ki diqqətsiz kişidir, hansı ki deyincən qadındır, bir evdə yaşayırlar. Və bu şey axır əvvəl gətirib ona çıxardır. Mən onu demək istəməsəm də, amma patsazlar içində bəlkə də onu demişəm. Nə mənada? Yəni, ətrafında olub ki, məsəl üçün, eşitmişəm ki, döyüb. Niyə döyüb? Dı-dı-dı-dı-dı-dı eləyibdir, bunu belə eləyibdir. Yəni, bir nöqtəyə qədər, məsəl üçün, düz əl qaldırmaq olmaz. Amma sən qayıdıb kişi desən, sən kişi döyürsən, sən beləsən, flaşət sənlər yaxşı kişidir. Yəni, kişi dönüb gedə bilər, güclü kişi. Zəif kişi artıq qururu tapdalanmış kişi hücum eləməyə, yəni onu da gücünə əl çatıb döyməyə, çünki qadın ondan zəifdir. Yəni bu bir şeydir, yəni mesajım, mənim daha çox mesajım oydu ki, yəni qadınlar bu da çox danışmayın. Yəni amma sizi döyərlər kimi patsazına çimli gedir və yaxud istəmədən, yəni o mənim səhifim olubdur. Bu müzakirənin özü də əslində bir aktorun uğuru deyilmi ki, yəni verdiyi mesaj yanlış anlaşılmış olsa belə diqqət var, ilgi var, eyni zamanda hər dediyini diqqətlə baxıb müzakirə edirlərsə, bunun özü də aktorun uğuru sayılır, doğru deyilmi? Haqdısa uğurdu, amma yəni lazımdır mı mənə də uğur kimi bir şey? Antireklam da reklam da, baxımdan deyirəm. Reklam da, amma siz necə, mən ondan sonra nə elədim? O video çəkildi, mən bir sıra yaxın bildiyim adamlar və yaxud tanıdığım adamlar, mənə məsəl üçün Instagram qaraqçısı adlandıran çıxıldı, çıxdı, yəni tanıyıram bu insanı, bu insanla dialoqumuz var bizim. Bu insan mənə birbaşa yox, hansısa postda bunu edir, o mənə incitdi ki, yəni biz səndən danışırıq, sən məni tanıyırsan, sənin nəsə iradın varsa,
Dedim Talih, bunu düzelemem istemem. Çünkü ne kadar adamla danıştım. Öyle insanlar vardı, zence dedi ki Talih, bu şeye göre daha problem. Sen bunu düzgün elememsin. Ben dedim ki vallahi öyle, ben böyle eleme istedim, bela aldı, neyse. Ama öyle insanlar varsa onların her gün de olmasa diyalogumuz var, yazışmamız var inbox'ta. Bu insan publik şey, şekilde etmiyor. Biri senin Instagram garatçısı, biri senin primitif adlandırır. Yani böyle bir şeyde tersir edin ve destekleştim. Canlı yayına çıkıyor. Yani bir status yazdığım için ne bileyim siz helesiz, siz belesiz. Bilmiyorum işte siz şehirleri de bağlıyorsunuz ha? Yok, hiç yok. Bir ara ben sizin şehirlerinizi bağladığınızı bilirdim videolarını. Ben pozuram. Ha, sadece pozuram. Tepkilere pozuram. Ha, sonra ha, blok atırsın. İnsanlar blok atmam çok. Aha. Ha, çünkü fikirleşmem için mecbur değilim size de. Yani size de. Sözmeye. Ha, sözmeye mecbur değilim. Tabii siz ki. De hemşire bana. Tabii. Ona göre blok atmam şey. Yani bir nöpsin edeceğim. Bu benim tutak çok ofisimde, evimde. Ben açmışam kafanı çok, gelin ben size yemek veririm. Şimdi sen için bu ne yemekti? Ben yumurta pişirdim ve ben aş istedim, dedim basmayalım. Yani budur, bu prensipte. Bir de sizin ard arda etiraz videoları çekmek istemiyorum diye bir açıklamanız var ki bu da çok normal bir şeydi. Yani bu neyle bağlıydı? Sırf belə deyik de mövqe yanlış anlaşılmasın endişesidir, yoxsa yani aktörün de işte hiç, siz demiş ki hiç elə bir missiyası falan da yoxdur ki siyasi çıkım qabağa geçsin kimisə qabağında və daim etiraz videoları çeksin. Bir de prosto sadece bu sual, bir de o sualı kurtarak, yani orada da mənim sözüm var, onu bitmedi. Ha, buna qayda. Tamam. Ha, sonra mən ümumiyyətlə təklif elədim insanlara ki, evlilik problem. Əgər belə, çünki müəyyən şeylər gəldi, müəyyən xəbərlər gəldi ki, sən bilirsən ki, Azərbaycanda belə edilir, sən bilirsən ki, bu problem var. Bir növ, elə bir ki, yenə dediyim, mən mövzunu dərin araşdırmadan, amma heç bu mövzu haqqında düşünmədən, elə bir şeylər eşitdim ailə zorakılığı formasında, elə bir problemlər gördüm ki, mən biraz pis oldum özüm. Dedim, okey, gəl nəsə edək damda. Əgər qadınlar mütəmadi işgəncələrə məruz qalırsa, ve bunu hamımız belə bilirsiniz. Niye birleşir biz şey eləmək istəmirik? Application şeyi təşrif elədim. İlkin gələn ağlım oydu. Heç kəs dəstək olmadı. 3 nəfərdən başqa. Ve bir qurum dəstək oldu. Ama o da etdi, yani alınmayan bir şey oxşuyur. Yani mən ondan incidim ki, yani bu qədər sevirsinizsə, yani niyə üçün eləmək istəmirsiniz? Ve bildiğim kadarıyla menden nifret edilen femen insanlar var ki, hansılar ki onları da yani hemşire yani diyaloga şey edebilirim. Can oturak danışaq, belki birbirimizi başa düştü. Yani sen benden yani mesela demirəm, mən sev. Ama yani nifret edirsən, sen nifretinin səbəbini bilin. Ben de sana deyim ki, bu nədir, nə deyil. Bu mövzuda yani bu problem var. Problemi, yani ben onda da dedim ki, eğer böyle bir problemi ne vaxtsa aradan kaldırmak için ne söylemek istesiniz, benim kömüğümü, yani ben size heç bir təmənnasız kömüğü eləməyə hazıram. Yani size göre yok. Yani mesela o kadınlar göre. Application formasında yoksa? Ben application təşkil edelim. Məlum oldu ki, çok çatın mesele de onun icrası. Sonra təşkil edelim ki, gəlin filmler eləyim. Mənim işim oldu. Gəlin seriallar çekeb, alacaq, marifləndirəcək. Yani pul tapılsa, senaryolar milyon dənədir. Oturduk serial formasında, mesela kadın, birinci seri, kadın, ikinci seri, eyni var, kadından ehtiyac yoxdur. Mənim qaynaqası tərəfindən zorlanan kadından çəkir bir dəfə. İstənmədən ərinə gedib, əri tərəfindən döyülən kadından çəkir. Nə bilim axı, o qədər mövzular işitdi, mən prosto əlim ağzımda qaldı, əlim üzümdə qaldı üçün bir şey oldum. Yəni eləyə, yəni danışmaqla içində bitmir. Yəni insan gələk popkasını yerdən qaldırıb, yəni seyləməyə cəhdələsin. O az önceki sualla bağlı cevabı soruşa gedim sizden. Sosial karakterli çarxlar hansılar ki, deyil siz daim etiraz videoları çekmek zorunda da değilsiz diye bir mövqe de var. Ümumiyyətlə, heç bizim məcbur saymıram heç neyi, amma nəsə görə mənə təsir eləsin ki, mən çəkim. Və yaxud da ki, gündəm olmaq üçün çəkmək olmaz. Ay, nə bilim, falan şey qoxdavay, mövzudur, şey deyək kimi də olmur. Elə bir endişeniz de yoktu ki, yani like yığarsınız, bəyəni yığarsınız. Olur ki elə bir endişə, ama sonra yenə deyirəm, adam özünə təşkil alanda vicdan əzabı çəkir. Yani populistlik edirsən, fikirləşsən ki, insanların xoşuna gələcək. Hə, xoşuna da gəlir, sonra ama talih özünə təşkil alanda fikirləşsən, ay səni populist, ay səni kütləyə işləyən kimi bir şeyler, adama əziyyət verir. Yani nə mənə doğrudan narahat edirsə, nə haqqında danışmaq doğrudan da. Yəni çünki bir mövzu var ki, onsuz da hamı danışır. Elə ki, bir mövzu ehtiyac duymuram ki, mən də nəsə deyim. Məsələn, falan şey oldu, hamı tüyəşdir. Bəlkə cəmiyyətin ehtiyacı var məhz sizin baxışınıza, məhz sizin künç baxışınızdan olan yanaşmaya, hə? Varsa, yəni, gələk narahat eləsin. Məsələn üçün, şey qalxanda, işıq qalxanda məni narahat elədi. Pampers qalxanda məni narahat elədi. Birbaşa cibinizə təsir etdi onu. Amma qaz qalxanda məni narahat eləmirdi. Çünki mən qazı çox pul xərcləmirdim. Yəni, evde qarım heç qaz yoxdur, işıqla şey olur.
Amma ona da çəkirəm. Çünki mən fikirləşirəm ancaq mən deyiləm axı. Mənim qonşum var, mənim anam var, atam var, nə bilim, dostlarım var, tanımadığım insanlar var ki, buna görə əziyyət çəkəcək. Onda bir növ bildirir, mövqeyimi ortaya qoyuram. Amma bir növ mənim xoşuma gəlmir ki, insanlar bir çox müxalif qüvvələr bunu da bir növ öz tərəfindən istifadə eləməyə çalışır. Yəni ki, gəl bizimkisən, yox. Onu da deyiləmsin də deyil, heç kəsin deyil. Yəni, yəni hamını desə istifadə eləmək istəyir. Talay bunu paylaşaqsa, yazırlar məsəl üçün, mən deyiləm çox sağ ol. Sən bunu paylaşmaq üçün eləmirsiniz mi, Talib Bey? Həm də paylaşılsın da, fərqi nədir ki, kim paylaşır deyə. Yayılmasını istəyiriksə, məqsəd odur da. Yox, bilirsiniz necədir? Kimin paylaşmasının nə önəmi olmalıdır ki sizin üçün? Önəmi də yoxdur, amma özümə istifadə olunmuş hiss edirəm. Aha. Amma onu hazırlayanda bilirdiniz də ki, istifadə ediləcəksiniz. Mən vətəndaş kimi edirəm. Mən vətəndaş mövqeyini edirəm. Amma mövqeyim dəyişilir. Görürəm ki, mövqeyimi başqa mövqeydən təqdim edirəm. Kullanırlar Türklər. İstifadə olmaq da mənə xoş deyil. Dediyim kimi, Azadlıq Radiosuna müsahibə verirsən, başqa məqsədlər verirsən, başqa şey ortaya çıxır. Mən deyirəm ki, mən gəlin aktor kimi danışdıq, aktor kimi danışıq, amma onlar bir növ, yenə də eyni mövzulara qayıdır, talə yüzbə, hər şeyə etiraz edir və s. Dedim, etiraz olsun da mən özüm eləyirəm, sən bunu niyə şişirdik başqa formada, yəni həm fikir kimi təqdim edirsən özünlə. Özləri ilə danışdı demişəm ki, sən alar, rahatsız. Məxul, bax, bayaqlar dediniz ki, populizm olmaz, yaraşmaz, bir çox belə deyək də, təhsilli və həqiqətən də İngilizlərin bir backgroundu olan sənətçilərin böyük əksəriyyəti o cür publikaya işləmirlər. Sözün həqiqi mənasında fikirləşirlər ki, mən sənətçi nəsə eləm. Amma bir tərəfdə də pul qazanmaq lazımdır, doğru mu? Uşaq var evdə, ailə var, filan bir məkan. Sənət və şov və yaxud da gerçək sənət, ha, gerçək sənət və şov. İkisinin arasında çoxmu siz belə çaxnaşmada olursunuz, çoxmu getgərləriniz olur? Açığı bəli, yəni sənət deyəndə öz videolarıma axır vaxtlar fikir verirsə vaxt olmur. Nə məndə vaxt olmur? Çünki bir növ reklam təklifləri var, pul da bilirsiniz necə şirindir və bir növ daha çox qazanmaq istəyirsən həmişə. Uzaqlaşdırır mı bu sizi belə sənətdən? Mən maksimum çalışıram reklamın üçün dediyim ona. Heç olmasa burada eləyim. Yəni ona görə reklamları mən reklamlarıma inanırsınız öz videolarımdan daha çox baxış gəlir. Reklam elədiyim mövzulara daha çox komment, baxış, daha çox. Artıq insanlar məndən reklam gözləyir bir növ. Çünki mən pul qazanmağa başlayanda mən fikirləşdim, mənim haqqım yoxdur. Bu qədər insanı yığmışam öz səhifəmə. Onları elə Həsən Dəyirman reklamlar edeyim. Ona görə maksimum reklamları fikirləşirəm. Orada bir sosial mövzu qoyuram. Məsəl üçün, əgər insan başqa millət nümayəndəsidirsə, o səndən aşağı deyil mövzusu ilə telefon reklam elədiyi məsəl üçün. Və yaxud da ki, mən başqa işinə yaxın. Əgər yadıma düşən düşmür, yəni o vaxt, bu vaxt, bir növ hər hansısa mövzuları çalışırıq ən azı reklamla çatdıraq. Və ikisini birləşdirəm, amma indi tam qərar vermişəm ki, artıq iki dənə öz videom, iki dənə reklam, yəni bərabər aparım. Çünki bir ara reklamlar çeşdi öz videoları. Balansı o cür qoruyacaq. Hə, balansı ancaq öz, iki dənə heç bir pul qazanmadığım, pul xərclədiyim videolar, iki dənə də pul qazandığım videolar. Çünki məcburam qazandım. Aydındır. Amma yəni Azərbaycan film sektoru da o qədər də səxavətsiz deyil bu durumlarla bağlı. Yəni son illər bir-birinin ardınca düzü, yəni sayı heç də kəmiyyət, heç də keyfiyyət demək deyil, amma eyni zamanda xeyli sayda filmlər çıxır. Komediya filmləri var öz aləmi, yəni onlar da nələrsə eləməyə çalışırlar və s. Siz bu sektorda yəni durumu, mənzərəni necə görürsünüz? Yəni sayı, kəmiyyət, keyfiyyətdirmi həqiqətən, yoxsa bunlar da olmalıdırmı? Məsələn, Recep İvedik necə çəkirlərsə 1, 2, 3, 4, 5 seriyasını və yaxud nə bilim onunla paralel babam və oğluma da baxırlarsa türklər, bizə də eyni şey olmalıdır məntiqində sizmi? Əslində ən yaxşısı, yəni hərəkət olmağa artıq yaxşıdır. Yəni biri var ümumiyyətlə çəkilmir, biri var insanlar çəkir. Pis çəkir, yaxşı çəkir. Bu artıq... Nə verir bu bizə? Sənətə nə verir? Kinoya nə verir? Tamaşaçı kimi mənim zövqümə nə verir? İndüstriya yaradır. Yəni insanlar artıq səsçilər inkişaf edir. Yəni bir kino yazmayıbdır, 7 kino yazıb. Doğru. Təbii, təcrübəni məsələyib. Məsəl üçün, prodüser artıq bir kino yox, 7 kino prodüser. Operator bir kino yox, 7 kino çəkib. Aktör bir kino yox, 7 kino da oynayıb. Başa düşdüyünüz demək istəyir. Talib Bey, o onların özü üçün yaxşı düzdür. Mən amma tamaşaçı kimi əgər zövqüm korlanırsa, bu baxımdan bu problem deyil mi sizcə? Zövqümüz korlanmışsa, yəni... Gənc nəsilə, məsəl üçün, o cür zarafatlar təqdim olunur, olur ona əzbərliklə və s. və yaxır. Yəni, bunu normal sayırsınız, olmalıdır bu mərhələ kimi. Burada qəlbi bir şey yaranır. Yəni, birincisi, seçkəsi məcbur edə bilməz, istəmədiyi filmə baxsan, yəni, gəl baxmaya bilər. İkincisi, yəni, cəhdlər olur. Məsəl üçün, komediya, hamı, yəni,
sosyal şebekelerde stereotipe dönmüş bir şeylerden bir dedi ki ne kadar komedi var, ne kadar benzer komediyadan başka var, tamperverlik mevzusunda seçin. İnsanlar seçir, şey seçilir. Neyse kinonun battığını görmüşüm. Yani film seçmek, reklam seçmek adi mevzu değil. Film seçmek sende minimum 100 bin pul alan bir şeydir. Ve tesevvüsü kimse 100 bin xerçliyip bitirir. Kim şunu seçir ondan sonra? Mən vətənpərvərli mövzu seçirəm, seçin, gəlir, baxıq, seçir, heç kəs gəlmir. Komediyaya insan... gəlirlərmi? Bəli. Komediya ki olmasa, öz xərcimə çıxarda bilir mənim adım. Ona görə çəkilir. Yani, sonra dram istəyirik, insan, yəni dostumuz Emin Quliyev, pərdələr seçdi, iki seyir, ikisi də battı. Yani, bu gözümüz qorxurdu artıq və hesab edirsiniz. Təhkə sizin yoksa çıxdır. Əlbəttə, gözlü qorxur, bəs yenə deyirəm, 100 min pul xərclənir. 100 mini kimi getirir? Kim atar bayrağı 100 mini? Doğru, eğer gelip getirmeyeceksin. Besinler yani insan çoğuna öyle bir şeydir ki, eğer gelip kazanmak, yani pul koyulsa pul getirir. Biznesin bir növüdür. Ama ben 50 min, 100 min koyayım ve hiç ne. Ne var ne yok, 2 nöfer Facebook'ta yazacak ki... Halal olsun. Olmuyor öyle. Ona göre düzdür. Yani bir de prosesin olmadı, teze başların çıkmağına getirip çıkartacak. Axır evvel olabilmez ki bir nöfer çıkıp. Mesela Türk kinosu... 80-70 il dərbət halda olubdu. Amma Yılmaz Yüney çıxıb birdən, məsəl üçün. Və yaxud başqa kimisi haqqına görə bilmirəm. Yani. Və yaxud gedir, Nuri Bilge Ceylan çıxdı birdən. Yəni Dəmir Kubus çıxdı. Yəni ola bilən ümumi pisdir. Amma onların kinosuna, yəni dünyada Türk kinosu deyəndə ağla gələn insanlar var. Bizdə də elə bir şey inşallah olacaq. Olacaq. Bizim də arzuladığımız odur. Dediyim ki, məsələn, Recep İvedik'e baxan bir kateqoriya da var. Amma Zeki'ye baxan, Nuri Bilge Ceylan'a da baxan var. Babam da oğluma da baxan var. Yeri gəlsin. Yəni, zövqə, bizdə sanki monotonluqdur deyə mən o baxımdan narahatçılıq yani, keçirirəm ki, sanki elə hır, amma ortada bir şey yoxmuş kimi mənzərəsi bizim, var. O, komediya, yəni hamısı pis deyil. Yəni, yaxşı komediyalar var. Ümumiyyətlə, filmin da yani şey mesaj vermek kimi öhdəçiliyi yani her bir filmin incəyəsi olmalıdır ama film həm içində bir əyləncədir. Yani insan işdən yorğun gedib baxır, gülür, gəlir. Siz kimləri izləyirsiniz? Mən artıq sizi kim güldürür? Tamam, siz bizi güldürürsünüz, müəyyən mənanı düşündürürsünüz, mesajlar verirsiniz və biz sizə çox minnətdarıq. Bəs sizi kim güldürür Azərbaycanda? Mənə maraqlıdır. Azərbaycanda. Mən Azərbaycanı soruşum, çünki biz Azərbaycandan danışırıq, Türkiyədən və Ruslardan başqasına xeyli siyahı geniş olacaq əminəm. Yani gülməli olan hər bir şeyə gülürəm. Yəni, belə bir şey yoxdur. Ay, yox, mən ona niyə gülürüm? Ay, yox, o bədbaxtdır. Yəni, qabağımda bir... Kategorilaşdırmamısınız. Yox, heç vaxt. Yəni, özümüzdə, məsəl üçün, şeyə getsə, sovet dövrünə getsə, məsəl üçün, Əlağa Qayev o çox gülməlidir mənim üçün, Əlağa Qayev. Məsəl üçün, Səməndər Rızayev çox mənim üçün maraqlıdır. Eldəniz Zeynal olsun, o şöyle görürəm. Məsəl üçün, belə bir Yaşar Nuri pikdir mənim üçün. Onlar yoxdur indi, hə? Onlardan, hə, onlardan gəlib. Məsul dövrdə, məsəl üçün, gülməli olan hər bir şey. Məsəl, Fərdasından tutmuş Elməddini, nə bilim. Yəni, hamısına gülə bilirəm. Əgər insan gülməli edirsə, yəni, yox, belə bir şey yoxdur. Gülməli olan gülmür, gülməli olmayana gülmürəm sadəcə. Yəni, burası gülməlidir, burası gülməməli olur. Amma, yenə deyirəm, biz bir növ yuxarıdan aşağı, məsəl, incəsənət şeylərində təksəbir uşaqlarına bir yuxarıdan aşağı baxma var idi. İncəsənət müəllimlərində ki, onlar incəsənət tutamıyor. Və qutaranlar neynədi? Bu insanlar neçə ildir buradadır və neçə ildir bu insanlar sənətdə qala bilirsə, demək bunlar gülməlidir. Yəni, adım eləyəm dedim ki, Fərdə, Elməddin, Müşfiq, oradan bura. Məsəl üçün, video blog çəkənlərdən Əlixandır, yəni dostumuz da həmçin. Rəsuldur, Sabirdir, Hüseyin Əzizoğlu. Bəli, yəni, valla, inanın ki, heç bir şeysiz deyirəm. Hüseyin'i bir növ prosto pis necədir? Quyuya salıb yıxılan baltalıydı. Yəni yıxılıb artıq, o baltalıyır hamı bir tərəfdən. Çünki insan bir səhv edibdir və bu bir növ negativ yaradır və indi bilən də bilməyən də söhür. Amma insan yəni, çəkdiyi ilk videolar çox gülməli idi. Mən onun videolarına baxanda çox, yəni laf elə özüm baş... Yəni, ay bu pisdir, səviyyəsizdir. Yəni, belə bir şey məncə heç bir halda düzgün deyil. Nə var, axı bizim nədir? Bizim güldürən personalar, belə deyik, aktorlar aşağı yuxarı eynidir. Biz Arif Quliyevdən Parniz Bakulara qədər gülən, ondan sonra bu şəhərdəni izləyən, sonra Bozbaş Pikçəsi izləyən, məsələn bu nəsilik. Sizcə bax, bayaq da dedi Səməndər Rızayevlər, Yaşar Nurlər, oradan bura, İndi müqayisə itibarilə bu sektorda çox mu yerindəyik və yaxud da bu sektor çox mu yerindədir səviyyə itibarilə, müəyyən qədər potensial itibarilə? Və, yəni, bu işlə məşğul olan insanların çoxusu müəyyən süzgəcdə, müəyyən ələkdən keçib və rejissorlarından tutmuş senaristlərinə çoxsa təhsilli insanlar idi. Doğru. Hansı, yəni, gedib xaricdən, yəni, ən azından Moskvadan təhsil alıb,
müəyyən bir prinsipi, yəni ən azı bu işin teori, işin elmini görmüşlər, məktəbini okumuşlar. Məktəbini okumuş insanlardır. Amma 90-cı, o sovet insanları 90-cı illərdə yaranan vəziyyətə görə ya sənətdən getdilər, ya ümumiyyətlə öyrətmədilər heç kəsi. Bir növ bağ qırıldı. Doğru. Müəyyən bir iplər gəldi bu tərəfə. Amma indi, baxın, indi şey olan insanların çoxu samolçıqadır. Doğru. Çünki təhsil, yəni deyim ki, falan mı geçsin, indi sənət oxusun, yox. Yəni, mən olaraq oxumuş insan kimi deyirəm ki, valla heç bir mənası yoxdur. Yəni, nə mənim də mənası yoxdur? Bu işinə vermir mi təsir? Yəni, o da bir institut, tutaq ki, məsələn, magistratura. Bu bizə heç də... Bunu əziyyətlə çəkirsən, qardaşlar. Bu bizə heç də vermir mümkünlükdə. Verir, verir. Niyə vermir? Amma, yəni, sən bunu oxumursansa pis, pis sayıla bilməzsən. Yəni ki, sən təhsil almamsan, sən yəni, çox şey bilməzsən. Yəni, mən də sənət oxumuşam, mənim bəxtimlə də gətirir, müəllim yaxşı müəllim oldu. Fərhad Sırafirov, Allah onun can sağlığı versin. Və teatr məktəbi müəllimi, Bəxtiyar Xanızadə, Allah ona can sağlığı versin. Yəni, mən sənətə öyrədən insanlar vicdanlı və işi sevən insanlar olub ki, mən də həmçinin vicdanla yanaşıb nəsə öyrənməyə çalışmışam. Amma hər yaxşı aktör, yaxşı pedagog deyil. Yəni, mən aktörlər çox qəliz adamlardır. Yəni, baxırsan yaxşı aktör, misal, Yaşar Nuri pedagog kimi bildiyim qədər yaxşı olmadı, mənə dərs demibdir. İnsan kimi, aktör kimi, yəni, pikdir, mənim üçün birdir. Amma pedagog kimi yaxşı olmadı, çünki ola da bilmək, yəni, olmaq məcburiyyətində deyil, çünki aktördür o. Hər aktör, məsəl üçün, aktörü nə vaxt yıxıldılar, ona iş verəndə, ona vəzifə verəndə, ona şey verəndə, aktör oturdusa, aktör nə yıxıldı. Ona görə... Siz istəyirəm sözünüz ki, sovet adamları kimi düşünmürsünüz, yəni sovet nəslinin yaradıcı adamları, aktorlar, çünki hər adamı efirə buraxmaq olmaz. Çünki indiki Razim Malaypərdən çıxış edir və deyir ki, bizim vaxtımızda şura var idi, yoxlamalardan keçərdi falan. Bəlkə nə qədər istedadlılar onda itibatıb, onu da bilə bilməliyik. Bəlkə nə qədər çox böyük istedadlar olub ki, nəyəsə görə efirə çıxmayıblar və hal-hazırda biz onları tanımırıq. Amma indi də hər adam, təsadüfi adamlar adam belə olur. Çıxır, o da demək ortasını tapmaq lazımdır, doğru mu? Yəni, ən çətin olan şey eləməliyik də, yəni o qızıl ortanı tapmaq lazımdır ki, nə buramlıq olsun, nə buyanlıq. Çünki, yenə deyirəm, hər incisənəti bitirən dahil sənətkar olmur, hər incisənəti oxumayan pis aktör və yaxud da pis sənətkar deyil. Deyil, doğru. Yəni, bir çox dünyada insan, yəni rejissorların çoxu heç təhsil, aktörlərin çoxu heç təhsilini almamışdır. Spielberg heç bir təhsil almayıb. İncəli deyək ki, yoxsa görə oxuyardı. Yəni, bu insan özünü sübut edib artıq. Tarantino heç bir təhsil almayıb. Yox, görə oxuyardı. Gəlib indi sənətimizi oxuyur. Sizin kanallara çıxışınız nə dərəcədə, siz nə dərəcədə çatılmısınız milli kanallarımıza? Yəni, mən onun da xoşlanmıram getmək. Kanallara çıxmalı. Yəni şey edirsiniz, televiziya kanalları. Yəni televiziya kanalları. İstiqamlardı, verilişlərdir, şovlardır, yeni proqramlardır. Ona da müsahibələr kimi yanaşıram biraz. Yəni, çünki getmişəm, yəni deyib gözü çıxmış canavaram da. Gedirəm, nə bilim, bir dənə sual verirlər, hə, salam, filan, filan. Oturursan yarım saat, ya mahnıya qulaq asırsan. Hə, mühəmmətlə qulmalıdır. Hə, ya reklama qulaq asırsan. Ümumiyyətlə, sənə maraqsız olur artıq, o darıxırsan. Doğru. Mən bir sabını mən niyə burada ötürdüm, yəni kimi bir şey. Və yaxud, yəni bilirsiniz, verilişlər də bir növ, background-u zəifdir. Elə bir ki, 3-4 dənə sual yazırlar, Həsan müğənni oxuyar, efiri belə doldurar, oradan o gələr. Və yaxud bir nəfər olur, deyib, bunu tırkalayarıq buna belə deyər. Dağa düşər, bəri qalma qalırlar. Çox, çox pisdir. Aydın da. Bizim oxucular xeyli vaxtı, yəni veriş başlayana... Söylər. Yox, yox, heç söymə yoxdur. Bizim oxucularımız çox, çox mədəni oxucular olduqları üçün suallar verirlər sadəcə. Könül İbrahim adlı oxucumuz, eyni zamanda jurnalist soruşur ki, vaynerlərin çoxalması, vayna olan marağı sanki azaldı. Bu haqda nə düşünürsünüz, Talih bəy? Yəni, bir şey çoxalanda o artıq bezdirir, yəni normaldır. Yəni, bu bir növ dalğadır, vayn dalğasıdır. Vaxtı üçün rep dalğası var idi. Yəni, hamımızı rep, mən özüm də rep demişəm, məşələb, deyə də bilmirdim. Yəni, bir növ rep... Hə, trend var. Xosrə və Dəliyə rəhmətli Dəliyanın qarşı durması şeylər yaratdı, sonra host oldu, nələr-nələr. Vayn də bir şeydir, yəni insanlar... Nə qədər ömrü qalır necə vaynında? Yəni artıq o göbələk kimi, yağışdan çıxan göbələk kimi hamı çox çıxır. Nə vaxta qədər bu? Dünyada hələ, dünyada bizdən 3-4 il qabaq edir səhvlərimizə. 4 il ən az qabaqdır. Yəni, ölməyəcəm, başqa istiqamətə gedəcək. Alternativi nədir sizcə? Alternativi nədir vaynın? Yəni, vayn nə vəz eləyəcək? Hələ bilmirəm. Hələ bilmirəm. Çünki amma dünyaya baxanda, məsəl üçün, birinci vayn başlayıb 6 saniyədə. 6-7 saniyə vayn proqram var idi, hatta ondan qalıb. Sonra İnstagrama keçdilər 15 saniyəyə. Sonra İnstagram bir dəqiqə kimi artırdı və hal-hazırda oradadır. Mən prosto, yəni, 3 dəqiqədən başlamış adamım. Mən günə vayna girə bilmədim. Yəni, o qısa
saniyede mən heç nə deyə bilmərəm. İfadə edə bilməzdim özümü. Amma indi bütün yəni şeylər artıq gediblər. Yəni bir dəqiqədən də çıxıblar. Hamısı 3-4 10 dəqiqəlik videolar gediblər. Yəni Vine çox kimi video blogginga gedəcək. Video bloggingdə YouTube varsa hələ ki var. Davam edəcək. Daha bir sualımız Elman Cəfərli verir. O da jurnalist həmkarımızdır. Talih əla aktyordur yazır. Çox bəyənirəm rollarını. Oğlan evində də var deyir. Məhəmməd Türkmən az öncə haqqında danışdığımız jurnalist həmkarımıza deyir ki, yaxşı fikirdir, gərək 30 manat alardım mən o vaxt Talihdən. daha bir sual verir ki, Talih bəy, Talih, sənə Vanger deyəndə xətrinə dəymirmi? Əslində dəymir, amma biz baxır, deyənin niyyətinə baxır da. Yəni, Vanger deyirsə deyəcək, Vanger deyirsə deyəcək. Yəni, Tondan çox şəxsində. Tondan çox şəxsində. Yəni, əslində bizdə Vanger belə bir şey kimi uşaq işinə baxılır. Yəni dünya vaynerlərinə baxsaq, yəni vayner işi ilə məşğul olan insanlar Bentley sürür. Bugatti sürəni var. Heyətləri var, əsasən. Yəni onlar tək başına işləyir. Onlar yəni böyük diktə ilə milyon. Yəni bizdə biz maksimum 200-300 min adama, nə maksimum milyona şeydirsə, onlar 10 milyon, 20 milyon adama şey edirlər. Xitab edən insanlardır. Nike və s. gəlir onlardan belə. Reklam. Yəni artıq onlar söz sahibi olan insanlardır. Yəni onlar da vayner deyiləndə onları bir növ başqa cür başa düşülür. Bizdə biraz belə olur. Yəni siz bu müraciət daha çox edirsiniz şirkətlərə yoxsa reklam üçün onlar mı? Yəni nisbət necə? Onlar müraciət edəndə çox mu düşünürsünüz bəs? Baxır, əsas ideya, deyirəm ideya tapmasam edə bilməyəcək. Yəni vaxt alıram, ideya tapamıramsa eləmirik. Eləmirsiniz, aydındır. Könül xam daha bir sual verir ki, bəzi vaynerlər son zamanlar baxımlı olması üçün videolarda qadınlardan əşya kimi istifadə edir. Onları çılpaq kamera qarşısına keçirir, əxlaqsız kimi təqdim edir. Hətta qadına qarşı şiddətə də tez-tez rast gəlirik. Qadın istifadəsinə münasibəti necədir, buna nə zaman son qoyulacaq deyə sual verir oxucumuz. Bilirsiniz, bu təkcə bizdə deyil, bütün dünyada, yəni Rusiya, bütün yəni dünya şeylərinə baxsanız, yəni bu işdə birinci olanlar da baxsanız, zastavkada həmişə qadın şəklidir. Üzr istəyirəm, arxadan çox vaxt. Jurnallarda baxış çox verir. Bəli. Çünki insanlar buna baxır. Mən heç rol eləməmişəm. Düzdür, şiddət olub. Amma başqa cür istifadə. Tam olmayıb da, ola bilərdi. Ola bilərəm. Adı elə qalıb, da nə edir? Amma bu bir növ, yəni biz erməni o poker oynayanları, hansı ki qadınları ipəzədə bağlayır və s. belə çox pis rəftar edir qadınlarla, yəni it kimi gəzdirir eləyir. Feministlər özünü şey bilir ki, sən, prosto o qadınlar niyə razılaşır kimi bir şey var. Onu da eləyən qadındır ki, qadın razılaşır buna, başa düşürsünüz, niyə razılaşırsan? Hani sənin, yəni, mən, yəni, yenə deyirəm, mən qadın və ya kişi olsam da, mən cəzi verməyəm üçün sən mənə itişib bağlasın. Başa düşürsən, nədən başlayın? Amma, əlbəttə, yəni, baxış sahib... Günah istifadə edəndə də yoxsa istifadə olunanda o haqqı, Talib Bey. O zaman da məsuliyyət pay ikisində eynidir, doğru. Savalan Hüseynov adlı oxucumuz deyir, salam, məktəb dərsliklərində olan heç bir əxlaqi dəyərlərə uymayan 18 plus mövzulara bir vayner çəksəniz, yaxşı olar. Vayner yox, həqiqin vayner demək istəyir. Vayner çəksəniz, daha yaxşı olar demək istəyir. Açıq xəbərim yoxdur, elə bir hansısa bir material olsun və dəqiq olsun ki, bu doğrudan da məktəbdə keçir. Çünki bəzən şəkil paylaşırlar, amma dərslikdə eləsində o. Məsələn, tutaq ki, sinifdən xaric oxu və s. götürüb paylaşırlar. Yəni, təhsil nazirliyim, yəni, bıraxdığı, dördüncü sinif uşağın oxuduğu dərslikdə varsa... Var, bir xeyrim, yəni, o baxımdan gəl, siz araşdırasınız, ya oxucularımız araşdırma formasında sizə göndərsə, çünki cəmiyyətin bəlalı yerdə... Kitabın adını və s. göndərsən, mən kitabı özüm alaram, alıb oxuyaram. Amma göndərsin ki, məsələn, dördüncü sinif şeydir, yəni, oxuyum... Müəyyən mövzular var ki, məsələn, vulqarizmlər içərisində biz də söyüşlər keçdik. Təbii. Yəni, bu dilin bilik səsildir və yaxud da dialekt keçəndə orada, məsəl üçün, orfoqrafiya qaydalarını keçəndə ola bilər ki, müəllif qəsdən səhv yazsın, yəni, orfoepik yazsın hər şey. Amma bəzən məzmun və əxlaq çərçivəsindən çıxan mətnlər olur. O zaman mən belə gördüm, qardaşı başını kəsir. Başını kəsir, tuta bilmədim nə mövzudur. O var idi, kitabda, dərsdikdə var idi və ki, Azərbaycan dil dərsliyində səhv etməmsə. O mövzusuna baxmaq, yəni yenə deyirəm də, yəni var çəkək eləmək olmasın, araşdırırsan. Yəni kimisə haqqına, kimisə haqqına da gülməyək ki, bu mövzu savadsız, bu mövzunun şeyi buydur, məsəl üçün, kimi olmasın. Doğru. Kənan Hacı Ekbəroğlu, salam olsun yeni müsabatda. Bugünün mövzusu olan Qarabağla bağlı bir dənə də sücretiniz yoxdur. Yaxın günlərdə Qarabağla bağlı sücret ola bilərmi? Talih bəy soruşur. Bu, artıq mənim sənəcə Qarabağ mitingi və s. belə bir şey olub. Bu nə şeydir? Mənə marifləndirən biraz xəbərim yoxdur. Yəni, keçən həftə baş vermiş mitingi nəzə tuturlar. Amma oxucumuzun dediyi odur ki, niyə bu Qarabağ mövzusunda siz bir dənə də sücretiniz yoxdur? Sual həm də odur. Bu Qarabağ mövzusu, yəni süjetə sığan gülmək mövzusu deyil birincisi. Doğru. Həmən, yəni Qarabağ... Bəs belə sarkazmla hansısa məsələdə vətənpərvərlik, süni vətənpərvərlərlə bağlı belə bir şey ola bilər? Süni vətənpərvərlərlə bağlı var ideyalar, amma bilirsiniz, Qarabağ mövzusu bu...
Elə qarışıq mövzudur ki, mən bilmirəm ona hardan yaxınlaşım. Başa düşürsünüz? Qarabağını yalmırıq. Qorxulub. Yox, qorxulub. Onlar da qorxulu şeylərdən danışmışıq. Yəni, biraz pis necədir? Biraz vətən, torpaq, kiminsə yaşadığı yer. Qaçqın mövzusu. Qaçqın mövzusu. Bilirsiniz, burada o qədər ehtiyatlı olmaq lazımdır ki. Amma sizin intellektiniz, sizin bazınız yetərli də axı o məsələdə rahat manipulyasiya eləməyə. Nə danışım, Qarabağı niyə qaytarmırsınız kimi? Yox, yəni mən ideya vermək istəmirəm. Yox, gömüz açılı ideya dataq. Mənim Qarabağ mövzusu. Mən qanaları tələb edəcəm, əgər yaxşı mövzu desəm. Sadəcə prosto mən, çünki Qarabağım oyunda olmuşam dünən, orada da kommentlərdə var ki, Qarabağ mitinginə heç gəlməzsən. Yəni mən də belə baxıram ki, Qarabağ mitingi, yəni belə bir şey olduğuna qədər, yəni bildiyiniz kimi, yəni onsuz da bu camiyədən uzaqam, yəni bu şeylərdən uzaqam. Yəni Qarabağ mövzusunda çəkmək kino çəkə bilərik, hə. Gəlir, kino çəkək, amma belə videoluq. Bilmirəm nə sığışdırmaq olar. Məsələn, daha bir oxucumuz Elsəvər Novruzov deyir ki, Talib bəy, sizi salamlayıram. Sualım Qarabağ mövzusunda qısa metrajlı satirik video hazırlamağı düşünürsünüzmü? Ax Azərbaycanın ən aktual problemidir. Mən iki video muaqda olubdur. Yəni, Gözsəz Vaxtlarını uşaqlarla çəkdiyim, elə məhz o mövzusunda, vətənpərvərli mövzusundadır. Haqlısınız. Yəni, orada müəyyən qədər demişəm. İndi prosto pisiniz ki, bilmirəm insanlar nə eşitmək. Yəni, prosto sualların şeyini tuta bilmirəm. Qarabağ nə mövzusu? Qarabağ mitingi nəyə görə olmuşdu? Onu bir dənə izah edə bilərsiniz. Mən bilmirəm prosto. O zaman demək ki, oxucunun tələb etdiyi, yəni bu mövzuda yəqin əvvəldə olub, siz bir baxmayıblar, ya digər videolarınızın kölgəsində qalıb. Çox güman ki, onunla bağlı. Onun seçəndə heç belə heç bu işlə məşğul deyildi. İlk videolarımdan biri idi mənim ki, sadəcə olaraq baxın, baxarsınız, 2 dəqiqəlik YouTube-da lap birinci videodur mənim. Hə. Ona baxsanız, mən müəyyən qədər orada bu mövzu haqqında fikrimi bildirmişəm. Amma indi yəni Qarabağ bilirsinizcədir, bir tərəf. Onu düşünün, məncə düşünün. Bilirsinizcədir, elə şeylər var ki, yəni o haqda danışmağın mənası yoxdur. Temir İsmailov adlı oxucumuz deyir, pərdə çox gözəl film idi, sadəcə reklamı zəif oldu, aktyorlar da ssenaridə əjdaha idi, amma iki komediyaya getdim az qala yarımçıq çıxam, aktyor oyunu və yaxşı aktyorlar olsa da çox zəif ssenarilər var idi. Məsələn, məşhur gəlin Tyson filmləri deyə oxucumuz təhlil edir. Biz, ümumiyyətlə, dünyada belə bir şey var. Dünyada elə bir şey, insanlar hər şeydən danışıblar artıq. Yəni, mövzular da müəyyən bir çərçivəyə girib düşür. Nədən danışırsansə, yəni, o, bu sözü mən hər yerdə deyirəm. Deyir, nə orijinal ideyanı fikirləşirsənsə, baxırsan ki, 1913-cü ildə onu kimsə eləyib bu şey. Yəni, təsəvvür edin, 13-cü ildə eləyib bu şey, 1900. Yəni, bir növ senari baxımından bütün dünyada krizis var. Yəni, DC kimi şirkət böyük, milyonlar xərcləyir. Çox zəif ssenari ilə çıxır cəmatın qarşısında. Baxırsan, oynayır, Jared Leto oynayır, Will Smith oynayır. Yəni, dünya ulduzlarını yığır və Ben Affleck oynayır və heç nə edə bilmir. Yəni, bu problem ancaq bizdə deyil. Amma nəyə, sektorun qapısını bağlayaq mı? Sektorun qapısını bağlamayaq. Yəni, ən böyük, yəni, əgər kinonu seviriksə, bir növ festivallar keçirilməlidir, beynəlxalq festivallar Bakıda keçirilməlidir. Yəni, özümüz özümüzə təltif eləməyik. Bir növ böyük festival yaradılır, Baku Film Festivalı, mən məsəl üçün deyirəm. Və məsəl üçün, necə ermənilər qızıl abrikos elədilər, qızıl əri elədilər bu yaxınlarda? Kimi çağırdı? Aronofskini çağırdılar, hamını çağırdı. Yəni, baxırsan, paxıllıq edirsə çağırdı, hamısı buradadır. Yəni, 200 kilometr o tərəfdə orada gəliblər, dünya oldu. İran eləyir, Oliver Stone-u çağırır və İran kinosunu. Yəni, bir növ bizim xarici ehtiyacımız var, o başları, master klaslara ehtiyacımız var, çağıraq. Məsəl üçün, Aaron Sorkin gəlsin, bir dənə master class keçsin, senaristlərimiz otursun, nəsə qeyd eləsin özü üçün və yaxud indi onlayn deləmək olur elə şeyləri. Festival olur İrandan, Qazaxıstandan, nə bilim, Ukraynadan, Çindən insanlar gəlir, biz onlarla ünsiyyətə girdik, görürük onlar nə düşünür, onlar bizi başa düşür, biz nə düşünürük. Yəni, kinoya maraq yoxdur bir şey olaraq, bir dövlət olaraq kinoya maraq yoxdur. Əgər onun şey olsa, yəni kino da pul istəyən bir şeydir və kino təbliğatın ən gözəl, yəni kino insan nəqlinin, insan təbliğatının gəldiyi son nöqtədir də. Yəni insanlar o vaxt o da ətrafında yığışıb danışırlar ki, filan şey insanlar qulaq asırdı və yaxud da ki, hər hansısa məlumatı ki, filan şey düz eləmir zat. Bunlar hamısı söhbət halındaydı. Sonra keçdi oldu ədəbiyyat halında, yazı halında ki, insanlar oxuyub nəyinsə məlumatlandırırdı. Sonra keçdi oldu teatr halında, sonra keçdi oldu film halında. Yəni bu nəqlin son nöqtəsidir və bundan çox şey demək olar əslində. Amma bir növ pul xərcləmək və maraq olmalıdır böyük səviyyədə. Zahar Əliyev adlı oxucumuz deyir ki, bayaqdan nitkinizə qulaq asıran bəzən arqo kəlmələrdən istifadə edirsiniz. Bu mənə Cem Yılmazı xatırlatdı. Hərdən onlar da söyüşlə və biraz arqo kəlmələrlə tamaşaçını güldürməyə çalışırlar.
diye paralel aparıp o zaman. Başka bir soruyor. Ben videolarımda maksimum şeyler destek ama hayat danışırda yani insanlar o da bir şey ama insanlar serbest danışmak kimi bir yani yine dedim öhdəçim. Eğer benim rol tələb edirsə serbest danışırım. Rol tələb edəmirsə ama hayatta böyle danışıram bir növ. Mən hələ özümü yığışdırıram. Bəzən çox böyle şeylerden yani özüm nasıl deyirəm. Sadəcə olaraq fikri, məncə söhüş tərbiyəsizlik deyil. Söhüş fikrin daha səmimi İnsan yani yoksa... Söğüşle güldürmek size biraz haksızlık mı gelmemesi? Yok, söğüşle kimse güldürmek yok, söğüşle danışmak. Söğüşle danışmak aynı zamanda, hem de niye bazen sözlerin arasında söğüş katmakla da güldürmeye çalışmak isteyenler olur, bazı paradislerimiz de var olur. Bilirsiniz ya, söğüşe insanlar gülür onsuz da. Yani bu tehdit bizde değil. Ucuz yani, yol değil mi sizce? Ucuz yol değil yok. Söğüştür. Yani bilirsiniz yani söğüş... Cem Yılmaz'ın bir sözü var üzü isteyen. Diyor ki, git çık küçüğe söğüş söğüş bakalım sana gülen var mı? O da doğru da ama... Yok, yani, ben adam... demirəm yani. Bak, təsəvvür edin. Yine Cem Yılmaz'a cevap çıxırıb bilmiyorum. Ama tək Cem Yılmaz'a deyim. Ben yani dünya standart stand-up ile məşğul olan böyük yani şey... Karlin'in özü söğüş söğüdü. Fuck edib bütün. Yani o onu güldürmek için demir. Bəzən söyüş o demək istədiyi sözü tam ifadə edir. Yəni söyüş ən səmimi, məsəl üçün kimisə davul edəndə söyüş söylüyorlar, çox səmimidirlər. Və yaxud sevinəndə çox pay oğlu, indi ən yaxşı oldu, görünə qəşəng tarz alır. Yəni söyüş bir növ daha yaxşıdır və obraz var. Yəni söyüşlə güldürmək deyəndə, yəni mən əgər taksi, nə bilim, ayaqqabçını və yaxud taksi şoförü və yaxud avtobus, yəni xarakterdən asılıdır, belə danışa bilməz ki, yəni. Bəli, hal-hazırda dayanacaq ayaqında, yaxın, məsəl üçün, ay Allahın yer adalısın, çıx bayrağı azın, belə xarakter var, söyüş, məsəl üçün, qəbr zonası söyüş dayan zonadır, mən orada qulluq edəmişəm. Mən oradanam. Qazaqdansız? Gürcistandan. Hə, Gürcistandan. Yəni, çox söyüş söylüyor. Mən də Bakıda böyümüş uşağım, gökmüşəm, ay, baxıram, qadınla elə danışırlar, öz aralarında. Belə elədikləri, belə çaşmışam, baxıram, çox normaldır. Yəni, okeydir, yəni söhbət edirlər. Yəni, bu bir siz nəyə görə? Bir rayon yerində olur, hamda danışır, qəbul olunur. Amma sənətçi bunu edəndə... Sənətçi bunu edəndə pis nümunə olarmış kimi, uşağa, böyüyə, kim ki sizə baxır, sevir, sizi izləyir, onlara pis nümunə ola bilər deyə bir əndişə və belə bir tənqid var. O baxımdan deyirəm onu həm də. Valla, yəni uşaq, mən söhüşləri hamısını küçədə öyrənmişəm. Yəni, söhüş öyrənmək, yəni tərbiyəsiz olmaq, söhüş söhmək eyni şey deyil. İnsan söhüş söhə bilər, əsəbləşib söhə bilər, zarafatla deyə bilər. O tərbiyəsizlik kiməsə fiziki nəyiz eləməkdir. Məsəl üçün, kimisə üzr istəyən tutma, qızı əllə toxunmaqdır, mədəni desək. Başa düşürsünüz, qıza söz atmaqdır, tərbiyəsizlik budur. Kimisə çörəyini yeməkdir, kimisə pulunu kəsməkdir, kimisə işlədir, bu tərbiyəsizlik budur. Söyüş sadəcə olaraq, bizim lap elə qədim şeylərə getirsəz, Dədə Qorquda gedək. Dədə Qorqud dastanı bizim şey sayılır. Və orada üzr istəyirəm ifadəmə görə. Belə şeydir, arvadın əlin diyaloğu var, bir, nə bilim, bir yastığa baş qoyub əmişmədiyimi, bir öpüb iki dişləmi, yəni tərbiyəsiz deyil. Yalnız ki, tərbiyədə qoyubu yanlara açır. Yəni, mən demirəm ki, yəni, sırf söhüş üstündə qurmaq lazımdır hər şey. Amma yəni ki, söhüş olmasın belə qorxusu da bir şey deyil. Tabu da olmamalı deyirsiniz. Yani. Bu həm də oxucuların suallarını ümumiləşdirim, çünki vaxtımız yekunlaşmaq üzrədir. Bir məqamı soruşur, həm də oxucularımız ümumiləşdirim şəkildə ki, siz çox izləyirsiniz həm parodistləri, həm stand-upçıları. Qorxmursunuz mu onları təqlid etməkdən? Çünki bizim bəzi parodistlərlə bağlı təqlidçi elə damğası var ki, məsələn, Cem Yılmazı təqlid edir, Cem Yılmaz kimi hərəkət edir, o bizdir, o Yılmaz Erdoğan kimi, biri Şahan kimi hərəkət edir və s. Ən yaxınları deyirəm mən. İstər-istəməz insanlar kimdənsə qaynaqlanmalıdır. Yəni siz kimi desəz, məsəl üçün, belə dünyada böyük şey, o da kimdənsə qaynaqlanıbdır. Çünki insanlar bir-birlərindən öyrənir. Heç kəs anasının qarnında sənətkar doğulmur. Amma yaxşı olar ki, onu öz süzgəcindən keçir desən. Yəni, bir növ kör-körünə təqlid eləməyəsən. Məsəl üçün, Tarantino filmləri var ki, məsəl üçün, Fellini və yaxud da hansısa başqa bir rejissorun səhnəsini çəkib. Yəni, olduğu kimi çəkib. Bu o demək deyil ki, onu təqlid edir. Prosto ona hörmət mənası verir. Təsirlənir və şeydir. Amma məsəl üçün, bir şəxsiyyətin sənətkar kimi formalaşması, məsəl üçün, Nuri Bilgə Ceylan Tarkovski stilində çək. Amma Tarkovski deyil. Bir növ Nuri Bilgə Ceylandır. Yəni, baxırsan, təsirləndiyin, sənə yaxın olan insanın öz süzgəcindən keçirdən də orijinal bir şey alınır. Məsəl üçün, mən Chaplin'dən xoşum gəlir, Emir Kusturica'dan xoşum gəlir. Məsəl üçün, bu ikisindən. Buster Keaton'dan da haradasa xoşum gəlir. Bizimkilərdən Vaqif Mustafa ilə. Başa düşdünüz də, yəni, birləşir, ortaya versin.
böyle mix bir şey çıkıyor. Ortaya talih, başa düşürsünüz. Ben yani demirəm, estağfurullah, yani onlarla müqayisə eləmirəm özümü. Yani artık videolarımda ya Chaplin'i nəsə hiss eləmək olar, Chaplin'lə baxanlar istəyəcək. Ya Kusturica'da nəsə hiss eləmək, məsəl üçün deyirəm. Yani, elə yani, metlər detallı olacaq. Çünki mənə formalaşdıran bir şeylər olmalıdır. Ya, mən yani, heç kəsə baxmadan çəkəcəm deyəndə 100% kimsə təkrar edəcək bilmədən. Çünki şuur altısı artıq diktə eləyəcək. Aydındır. Mən sizə təşəkkür edirəm. Oxucularımızın sualları da bir xeyli ümumiləşdirilmiş sual var. İmkanınız olsa sonra yeni müsahibatın canlı yayın videolarının altında olan şərhlərə bir diqqət yetirərsiniz. Sizə təşəkkür edirəm. Bu darmacalı işlərinizin çox vaxtında bizə vaxt ayırdınız, gəldiniz. Son olaraq oxucularımıza demək istədiyiniz bir söz varsa buyurun. Həm də təşəkkür edirəm sizə də. Yəni maraqlı müsahibə üçün, yəni bildiyiniz kimi şeyləri biraz qızacağam amma yani vaxtın necə keçdiyini hiss eləmədim. Yeməklə bildim, biz artıq 15-20 dəqiqə danışırıq, 1 saat danışırıq. Ona görə sizə təşəkkür edirəm. Həmçinin izləyicilərə təşəkkür edirəm. Baxdıqlarına, mənim izlədikləri, like və comment yazdıqları üçün heç kəsi ziyalı deyildim. Yəni, kim incilidirsə məndən yəni, danışa bilər yəmişəm. Təşəkkür edirəm bir daha sizə gəldiyiniz üçün, oxucularımıza, bizi izləyən tamaşaçılarımıza təşəkkür edirəm. Yenə yeni müsahibatın canlı yayımlarında cəmiyyəti maraqlandıran mövzularla sizin qarşınızda qonaqlarla birgə olacağıq. Bugünlük bu qədər. Sağ olun, salamat qalın. Qonağım.